Çox pis vəziyyətdə yaşayırıq. Neçə ildir? 30 ildir, 40 ildir mən bura gəlin gələndən elə deyirlər bura söküləcək. Evlərdə oturmaq mümkündür. Qapını örtürsən, yarım saatdan sonra neftin iyinlə boğulursan. Evin altından neft axır. Əksəriyyət evlərə su çıxır. Qaynayır, həyətdə su qaynayır, evləri basır. Vəziyyətimiz çox pisdir. Uşaqlar hamısı xəstədirlər. Neftin iyinə nəfəs alan uşaq necə olar? Quruqların içində yaşayırıq. Vəziyyət çox pisdir, çox xahiş edirik. Ətraf evləri sökürlər, indi də deyirlər ki, çuxara-çuxara gedirlər. Belə olmaz. Necə olur? Bir tərəfi sökürlər, o birisi tərəf qalır. Çox xahiş edirik. Hörmətli prezidentimizə müraciət edirik. Xahiş edirik, bizim şikayətlərimizi nəzərə alsın. Baxılsın bu işə. Çünki belə olmaz. Bütün həyətdə uşaqlar, əksəriyyət uşaqlar xəstədirlər. Böyüklər özü, mən özüm nəfəs ala bilmirəm, ürək xəstəsiyəm. Mümkün deyil. Evə girirsən, elə bil yenə girirsən. Hava yox, təmiz hava yox. Çox xahiş edirik, nəzərə alsınlar. Evin bir tərəfi tikirsən, o birisi tərəfi qalır. O birisi də kanalizasiyanı özümüz çəkmişik, suyu pul yığıb özümüz çəkmişik. Dövlət tərəfindən tamamilə unudulan bir ev, unudulan bir həyət. Çox xahiş edirik, nəzərə alsınlar bizim xəstəliyimizi. Əksər burada sakinlər hamısı ürək xəstəsidir. Xahiş edirik, vice prezidentimizə, Mehriban xanımla müraciət edirik prezidentimizə. Çox xahiş edirik, bizim şikayətlərimizi nəzərə alsınlar. Sökülsün bura bizə, ev verirlər, ev versinlər, pul verirlər, pul versinlər. Heç olmazsa ömrümüzün 5 ilini, 10 ilini biz sakit bir təmiz hava olan yerdə yaşaya bilək. Öncədən təşəkkür edirəm prezidentimizə. Çox xahiş edirəm, nəzərə almış şikayət. Məcburi köçkünü bizə də qəzalı binada yaşayırıq. İtifarlar ovulub, tökülüb, gəlib yazıb gediblər. İndiyə kimi də baxanda yoxdur. Bizə də vaxt qoyublar. Özü də elə qəzalı binadır. Gəlib baxıblar da gediblər də, özləri də ölçüblər də. Hələ bu işə baxan yoxdur. Yəni bizə də gündən-günə yəni gündən-günə bir söz də demirlər. Ve obralarınızdan seçkibir